qədimi ömrünü bitirəndə, de ki, heç utandınmı özünü yetirəndə, o ki, vətən uğruna döyüşlərə qatıldı, o ki, pəhləvan kimi səncərlərə atıldı, düşmənə dərs verəndə, qorxu nədir bilməzdi, o mətliç dastan idi, heç zaman yenilməzdi, indi Turxan deyəndə, ürəkləri dağlayır, indi adı gələndə, yer də göy də ağlayır, çünki vətən uğrunda fəda etdi canını, axıdı gönlə qədər düşmənlərin qanını, şəhid oldu özü də, şəhidliyə ucaldı, silinməz xatirə tək Turxan yaddaşdə qaldı. O qəhrəman oğuldan indi danışır hər kəs, azadlığı gətirdi, döyüşənmədi o əvəz. Kapitan İskəndərov, sən bizim fəxrimizsən, unutmarıq biz səni, döyünən qəlbimizsən. Sən aprel döyüşündə göstərdin şücayəti, sən azadlıq uğruna addımlayırdın qəti. Azadlıq savaşında üst tutdun Qarabağa. Pəhləvan tək atıldın, sən gəlmədi babağa, neçə bölgə sayəni azadlığa qovuşdu. Deyirdik ki, ölkəmiz bəlalardan savuşdu, gəldi şəhid xəbəri, ürəkləri dağladı. Ey qəhrəman igidi, bütün xalqın ağladı, millət qalxdı ayağa, dedilər şəhid, şəhid gəlir, yol verin kərvanına. Cəbhədən igid gəlir. Beləcə son mənzilə yola saldılar səni. İki körpə qızımla sən tənha qoydun məni. İndi şəhid qadını deyib, hörmət edirlər. Sənsiz nələr çəkilir, dərdlərimi bilmirlər. Biz Zeynəbi birlikdə böyütməli idik axı. Fələk, əlin qursun, sinəmə çəkdin dağı. Ömür üçün yoldaşımı şəhidliyə ucaqdır. Dən saldın saçlarıma, mənimlə tez qocaqdır. İndi mən Zeynəbimi necə təsəlli edir? İndi mən bu dərd ilə üst tutub hara gedim? Hara gedim qəlbimin ovutsun fəryadını, dilim əzbər edibdi hər gün sənin adını. Məzarına sarılır, tökürəm göz yaşımı. İtirdim bu yaşımda mən ürək sirdaşımı. Sənlə getdi ömrümün ən gözəl gülləri də. Göz yaşımla islanır məzarın gülləri də. Qayıt desəm nə fayda, yox qapısız cənnəti. Mən də gələ bilmirəm, axı var əmanətin. Səndən sonra qızımın tək ümidi mənədir. Mənimsə darıxmağım, fəryadlarım sənədir. Hər gün səhər oyanıb, gedirəm məzarlığa. Mənim ailəm oradadır, mən səfani dünyada. Oğlum vətən uğrunda, şəhid oldu cəfədə. Anası istə ölmədi, bu dəfə, bu dərdə də. O da köçdü dünyadan, tək tənha qoydu məni. İndi heç qurumayır bu gözlərimin yaşı. Evim boşdu, yersiz, daha yanmır o canım. Babam şəhid olmaz, söndü mənim silahım. Həsən getdi cənnətə,
qızarı. Qalxıram, ay oğul, yox dərdimin dərmanı. Əli Heydər deyərək, gözüm gəzir hər yanı. Amma yoxsan, ay bala, daha mənim dünyamda, sənsiz bax, yarım qaldı, bu balaca dünyamda. Mən bir oğul böyürdüm, göndərmişdim xidmətə. Deyirdim əməlləri, nümunədir millətə. Babam hərbi xidməti bitirib gələcəkdi. Hələ gözəl günləri, zamanla görəcəkdi. Bağrı yanmış düşmənlər, aman vermədi buna.